Bura Yağlıbəndin mərkəzi, yəni idarələr olan yer. O qabaqda görünən böyük canlıqda uşaq bağçası var idi. Burada nə var idi bilmirəm. Bu da üzü belə Kafxalı şəhərə tərəf fırlanıb gedən yol. Bu da kolxozun anbarı idi. Burada taxıl yığırdılar. Burada bunun bu böyründə mağazin var idi. Burada bilmirəm tikili nəyini idi. Sonra dəlləxana vardı. Hə, poçtun binasıdır bu. O da qabaqda idarənin binasıdır. Ora. İndi gedim belə Cənab Sahil. Sahil məndən Fazil rəhmətli Fazil Daminoğlu xahiş edib ki bizim həyət bacanı zabor tanı. Çək amma nə qədər tanıyacamsa hamısı eyni formadadır dağıntılar. Çəkib göstərəcəm. Bu mağazinin yeridir. Bir burada. Burada mağazinin yeridir. Mağazinin böyründə kimin hasarı idi? Yadıma gəlmir Sahil. Yəqin ki bilmirəm sizin idi yoxsa kimin idi. Hər yan kol köşdü, heç keçmək olmur. Ona görə də qabağa həyət bacaya qədər gedə bilməyəcəm. Bu mağazin yanında yolun bu tayında zaborun rəhmətli Dəhsən Polad babamın evinin yurdu olub. Burada poçt olub, kitabxana və poçt olub. İndi bu zaboru baxın siz bilərsiniz. Bu Qədirli məhəlləsinin rəhmətli Vətən dayı İngiltərə tərəfə, Kərim dayım İngiltərə tərəfə gedən yoldur. Sonra o tərəf kimlərin evi olub bilmirəm. Yadımdan çıxıb. Bax bu ev, bu zabor kimindir? Mən bilmirəm. Yadımdan çıxıb. Burada onu bilirəm. Bax Fazil dayıgilin evi idi. Burada. Ayır müəllimgilin evi o tərəfdə. Yoxsa o tərəfdə Fazil dayımgilin, Ayır dayıgilin evi. Bu tərəfdə də bu tikilinin o tayında da o tayında da indi oranı çəkəcəm. Rəhmətli Kərim dayımgilin evi var idi. Bax da bu evlər vallahi elə gündədir ki, heç hərə gəlsə bəlkə özü evin yerini tanıya bilməz. Mən biləm bu Kərim dayımgilin evi idi, səhv etmirəmsə. Baxın indi Qədirli qohum əqrəbələri baxanda biləcək. Çünki burayı bu dəqiqə elə vəziyyətdədir. Kollar, qanqallar quruyub, şeytan ağacı basıb. Yəni çox da qabağa gedib ora-bura hərəkət eləyə bilmərəm. Dəmir qolniklə ortası çəkkalı darvaza kimin idi bilmirəm burada. Yadımdan çıxıb. Üzü o tərəfə. Baxsan indi Sahil, sən özün baxsan ya evdə. Yadına gələr gəlməz evdə baxsan bəlkə maman Gilzad deyər. Bax bura rəhmətli Kərəm dayım gəlmi idi. Ondan biraz belə rəhmətli balaca babam gəlin evi. Ondan belə, ondan sonra Ağayər müəllimin sonra sizin mi yoxsa sizin mi Ağayər müəllim gəlin evi? O tərəfdə bax görürsən o şey, o rəhmətli Fəmil dayım gəlin evi. Ondan da o tərəfə rəhmətli Cəmil dayım gəlin, Zöhrəb dayı gəlin evidir. İndi mən yadımdan çıxıb, az deyil, 30 il, 27 il, 5 ay, 6 ay keçib, yadıma salamıram. Yolun bu tayını bilmirəm. Qabaqda onu bilirəm, Hətəm gəlin evi idi. O biraz ora gedim. Rəhmətli Vətən dayı gəlin evi. Bilmirəm, indi bu Kərim dayım gəlindən üzbəyüz yolun bu tayında kimin evləri olub? Yadıma sala bilmirəm mən. Yadımdan çıxıb da. Bax belə. Sonra. Burada bilmirəm indi Hətəm gəlin evi hansıdır. Burada da yenə şum aparıblar, şumluyublar. Ermənilər bax buralar. Kərim dayım gildən arxalarda kimin evi idi bilmirəm, yadıma sala bilmirəm. Burada çox evlər dağılıb, yeri düzənlənib. Qədirinin o tərəfinə, arazı olan tərəf hamısını şumlayıblar əkin. Mən səhv etmirəm zəbə, bu hasarın bu tayı Hətəm gildin evi idi, Xudayar müəllim gildi. Amma burada da evdən əsər əlamət qalmayıb. Baxanlar, görənlər indi bilər. Qayıdım geri. Əks tərəfə qayıdıram. Gün düşür deyə yaxşı düşməyəcək. Onda yox, kameranı qoyuzum belə tutum ki, günə düşməsin. Allah. Tanıya bilmədim mən sözün açığı. Prosti yer bilmirsən. Yəni, hamısı kol basıb, şeytan ağacı basıb, gəlin şey, bunlar sağaç deyirlər, ondan basıb. Belə gedir. İndi Sahil özün baxanda təxmini biləsən. Ayaqda çəkdim. Bax bu səhv etmirəmsə Kərim dayımgilin evi idi, səhv etmirəmsə. Ondan bu sağ tərəfə balaca babamın evi, sonra ya sizin yurdun yeri, ya Xudayar şey Ağayər müəllimgilin yurdun yeridir, bəlkə də bilmirəm. Çünki ora keçə bilmirəm. Oralar hamısı köstü, keçməkdə ola bilər, təhlükəli olar. Ona görə qayıdıram geriyə. Burada mağazindən bir dənə o yadımdadır ki, gedib gəlmişəm o vaxtı. O vaxtı bilirəm bizim bu Polad baba var idi. Fəhrətli Polad babamız. Onun evi olmalıdır bu zaboru. Çünki mən bilən o şeyin düz yaxınlığındaydı. Mağazindən üzbəyiz ona görə yadımda qalıb.
Bəlkə də